Tələbələr metrolara yaxın istiqamətdə kirayə qalmağa üstünlük verirlər, amma ciblərinə uyğun evləri Xalqlar Dostluğu Həzəslanov və Əhmədli istiqamətlərində tapırlar. Hazırda isə ən bahalı kirayə evlər Xətai və Səbai rayonlarında yerləşir. İmumilikdə hər il bu aylarda qiymət artır. Məsələn, qiymət artır 8-12%, amma azalır 6-7%. İmumi il ərzində götürəndə qiymətlərdə 2-3-4% artım müşahidə edilir kirayə mənzil bazarında. Bir otaqlı mənzillərin orta qiyməti 391 manat təşkil edib. Burada ay ərzində artım olub 1.3%. İki otaqlılar 576 manat mənzilin, orta mənzilin demək aylıq kirayə haqqı. Artım burada 5.88% olub. Üç və daha artıq otaqlı mənzillərdə isə aylıq kirayə qiymətində azalma olub. 2.46%, yəni bildiyiniz kimi bu mövsümü aylar tələbə kontingenti üçündür. Yəni burada tələbə kontingentində əsas qiymət təzyiqi yaradır 1-2 otaqlı mənzillər. Amma çox otaqlı mənzillərdə isə tələbələr üçün uyğun olmadığı üçün burada demək olar ki, tələb əvvəlki səviyyədədir, yəni aktivlik aşağı səviyyədədir. Yaxşıdır. Yəni təxminən neçə otaqda qalırsınız, nə qədər kirayə ödəyirsiniz? 3 otaqda. 400 manat. Hansı istiqamətdə? Azadlıq prospektində. Biz Neftçilər tərəfdə qalırıq. Orada 250 manata, 300 manata falan olur evlər qiymətlər. Kirayə evdə qalıram mən özüm, tələbəyəm. Həyət evidir. Yəni qiyməti normaldır, amma biraz aşağı olsaydı yaxşı olardı. Hansı istiqamətdə? Mən bu tərəfdə, metro tərəfdən gedirəm, Olimpiya malları, Əhməd Cəmil küçəsi. Ümumiyyətlə, ev şahidi olmuşsunuz, ev sahibləri öncədən istəsin depozit kimi pulu? Hə, bizim ev sahibimiz, biz təzə ev tutanda bizdən öncədən almışdır müəyyən qədər məbləğ. Yəni ki, deyir ki, yəni, tutduğunuzdan əmin olun ki, gələcəksiniz ya yox. İndi siz nə qədər ödəniş edirsiniz? 200 manat. Bacımla qalıram, yəni bir nəfərə 100 manat, 200 manat ödəyirik. Əslində kirayə qalmıram öz evimizə, amma yəni qane eləməyən qrup yoldaşlarımız filan var. Çox baxı olur, həm də ki, karantin vaxtı, yəni pul güzəş deyilən şey olunmur, yəni o barədə. Məsələn, neçə otaqda qalır, nə qədər ödəyirlər, məlumatı? Məkanı olaraq dəyişir, məsələn, elmlərdə filan, yəni iki otaqlı 400-450, yəni hətta 500-ə qədər qalxır, yəni o da onlara sərf eləmir, yəni. Thank you.